Salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük sizləri. Yenə sizinləyik. Deməli, keçən dərslərdə mən dəyişən elektrik cərəyanı haqqında ətraflı danışdım. Düzdür, hələ o hissəni bitirməmişik. Müəyyən mövzulardan yenə danışacağıq. Amma bugün dəyişən elektrik cərəyanına aid Dövlət İmtahan Mərkəzinin test toplusundan bəzi suallara baxacaq sizinlə. Və mən qeyd edim ki, keçən dərsdə mən elektromaqnit rəqsləri ilə bağlı olan hissiyə baxmışdım topludan. İndi də bu gün də dəyişən elektrik cərəyanı mənə aid olan hissiyə baxacaq. Mən bir də xatırladıram ki, biz hələlik elektromaqnit rəqslərindən sadəcə danışırıq. Sonra müəyyən vaxtdan sonra elektromaqnit dalğalarından danışacaq ayrıca. İndi başlayırıq. Birinci, başlayırıq deməli, dəyişən elektrik cərəyanı bölməsinin birinci hissəsi adlanır. Dəyişən cərəyan, dəyişən cərəyan dövrəsində aktiv müqavimət, dəyişən cərəyanın işi və gücü. Birinci məsələ nömrə başlayırıq 26-da. Oxuyuram məsələni. Dəyişən cərəyan generatorunda elektrik hərəkət qüvvəsinin amplitudunu necə azaltmaq olar? Nömrə 26. Deməli, dəyişən cərəyan generator haqqında kifayət qədər geniş danışmışam. Danışdıqlarımı bir də təkrar etmək istəmirəm ki, maraqlıdırsa buna baxa bilər əvvəlki videolara. Biz elektrik hərəkət, yəni dəyişən cərəyan generatorunun yaratdığı elektrik hərəkət qüvvəsinin amplitud qiymətini tapmışıq. O, ümumi şəkildə belə təyin olunurdu. Mən hazır nəticəni yazacağım. YDS maksimum bu bərabər idi. N, B, S, omega. Burada N ramka deyirlər ustalar, yəni çərçivədəki sarğıların sayıdır. B, maqnit sahəsinin induksiya vektorunun moduludur. S, həmin o çərçivənin sahəsidir. Omega isə belə demək olar ki, çərçivənin fırlanma tezliyidir və yaxud da artıq biz omega-ya deyirik generatorun yaratdığı elektrik hərəkət qüvvəsinin və ya gərginliyin dəyişmə tezliyidir omega. MBS omega şəklində təyin olunur. İndi əgər biz bunu azaltmaq, 26-da azaltmaq deyil, azaltmaq istəyiriksə, təbii ki, bu kəmiyyətləri birin və bir neçəsini azaltmaqla buna nail etmək, nail olmaq olar. Deyir, sarğıların sayını azaltmaqla, həqiqətən sarğıların sayını azaltmaqla YDS maksimumu azaldır bilərik. Dolağın sahəsini artırmaqla olmaz, çünki sahəni artırsaz YDS maksimumu artacaq. Çərçivənin fırlanma tezliyini artırmaqla, bunu artırsaz yenə YDS maksimumu artacaq. Çərçivənin fırlanma periodunu azaltmaqla, əgər fırlanma periodunu azaltsaz, onda omeqanı artırmış olacaqsınız. Onda aydın məsələdir ki, YDS maksimum artacaq. Bax belə. Deməli, cavab odur ki, sarğıların sayını azaltmaqla. Məsələ nömrə 26 bununla həll olunur. Sonra keçirik məsələ nömrə 29-a. Dəyişən cərəyan generatorunda maqnit selinin zamandan asılı qrafiki verilmişdir. Hansı nöqtələrə uyğun anda generatorun çərçivəsindəki induksiya elektrik hərəkət qüvvəsi 0 olar? Gəlin baxaq. Deməli, nömrə 29. Fi-nin T-dən asılı qrafiki verilir. Biz bu qrafiki çəkəcəyik. Bu fi. Bu da T. Fi maksimum. Fi bərabərdə fi maksimum xətlərin 40-40 xətləri olsa çəkək ki, qrafik mümkün qədər yaxşı alınsın. Belə bir qrafikdir. Deməli, nöqtələri qeyd edirəm. Bura yazılıb 1,
Buraya nokta yazdık. 2 yazdık. 3. Bu nokta 4. Nokta 5. Bu nokta 6. Diğer hansı nöqtələrə uyğun anda generatorun çərçivəsindəki induksiya elektrik hərəkət qüvvəsi sıfır olar? Mən model haqqında danışmışdım sizinlə. Biz demişdik ki, orada deməkdir, nə təsvir etmişdik, bir də xatırladıram. Sabit maqnitləri idi. Sabit maqnitlərin arasında çərçivə fırlanırdı. İndi çərçivə fırlananda həmin çərçivədə təbii ki, keçən çərçivənin orientasiyası necə deyirlər, dəyişdiyi üçün, başqa sözlə induksiya vektoru ilə çərçivənin xarici normal arasında qalan bucaq dəyişdiyi üçün orada o dəyişmənin hesabına həmin çərçivədə çərçivədən keçən sel dəyişirdi və o selin dəyişməsi qanunluğu bizə verilib. İndi biz belə deyək də, baxın, burada hal-hazırda fi-nin dəyişmə qanunluğu sinusoid qanunudur. Gəlin onu yazaq. Fi bərabərdir. Fi maksimum, belə yazıram, bir maksimum sinus omega t. Baxın, bu qanunla fi zamanlaması olaraq dəyişir. İndi bəs biz əgər, təbii ki, əgər fi zamanlaması olaraq bu qanunla dəyişirsə, onda həmin konturda induksiya elektrik hərəkət qüvvəsi yaranır və induksiya elektrik hərəkət qüvvəsini tapmaq üçün Faradeyn qanundan istifadə edə bilərik. Mənfi fiştirik. Mən bir də xatırladıram, bu vaxtda geniş danışacağım. Ümumiyyətlə, Faradeyn elektromaqnet induksiya qanunu bütün energetikanın əsasında dayanan qanundur. Bu vaxtda geniş söhbətlər olacaq. Mənfi fiştirik. İndi, finin zamanlar asılılığı bu şəkildədir. Gəlin, bundan zamana görə bir tərtib törəmə alaq. Biz bunu nəzəriyyədə eləmişik, amma bir dəfə də eləməkdə fayda var. Bu bərabərdir. Mənfi. Bundan törəmə alsaq, fi maksimum zamandan asılı olmayaraq sabitdir. Yazıram fi maksimum. Sinus omega t-nin törəməsi kosinus omega t-dir zamana görə. Mürəkkəb funksiya olduğu üçün bir də omega t-nin özünün törəməsi var. O da vurulsun bir omega. Kosinus omega t. İndi bizi bu sözün açığı bu mənfilə də çox maraqlandırmır. Əsas məsələ burada nədir? Baxın. Fi sinus qanunu ilə dəyişəndə açıq-aşkarı görünür. YDS induksiya kosinus qanunu ilə dəyişir. Aha, bu nə deməkdir? Bu o deməkdir ki, hansı zaman anında fi əgər sıfırdırsa, məsələn, t bərabərdir sıfırda, fi sıfırdır həqiqətən, baxın. Bax, həmin zaman anında t-nin yerinə sıfır yazsaz, kosinus sıfırda 1 olacaq. YDS induksiya özünün maksimum qiymətini alacaq. Yəni, əsas şərt budur. Buradan biz bunu hiss edirik. Bir də təkrarlayıram. Hansı zaman anlarında fi sıfırdırsa, həmin zaman anlarında YDS maksimumdur. Və yaxud da hansı zaman anlarında əgər fi maksimumdursa, həmin zaman anlarında YDS sıfıra bərabər olacaq. Doğrudan periodu, məsələn, dörddə bir anında fi özünün maksimumdur. Belə deyilə, fi özünün maksimum qiymətini alır. Onda periodun dörddə bir anında YDS induksiya sıfır olacaq. Gətirib yerinə qoyub ona inana bilərsiniz. Bax belə. İndi bizdən soruşur ki, məsələnin şərtində generatorun çərçivəsindəki induksiya elektrik hərəkət qüvvəsi sıfır olar deyir. Sıfır olması üçün bizə lazımdır ki, fi maksimum olsun. Açıq-aşkar görsənir ki, fi'nin maksimum qiyməti 2 nöqtəsinə uyğun gələn zaman anındadır. Bir də 5 nöqtəsinə uyğun gələn zaman anındadır. Bir dəqiqə. Deməli, olacaq 2 və 5. Sıraşka burada görünür. İndi, devam edirik. Ha, bir də bir şeyi hatırladım ki, biz dedik ki, orada sabit maqnitlər sükunətdədir. Çərçivə isə fırlanır. Demişdim ki, mən həqiqətdə əslində praktikada belə deyil. Praktikada əslində çərçivə tərpənməzdi. Maqnitlər orada fırlanmalıdır. Maqnitin də yerinə elektromaqnit istifadə edirlər. Çünki maqneti quraşdırmaq dediyimiz kimi çətindir. Mən onu izah etmişəm. Ona görə onun yerində elektromaqnit istifadə olunur. Bax belə. İndi həll etdik. Sonra davam edirik. 29 həll etdik.
Sonra 34. Yazılıb ki, aktiv müqavimətli naqilin uclarındakı gərginliyin zamandan asılılıq qrafiği verilmişdir. Naqildə cərəyan şiddətinin zamandan asılılıq qrafiği hansıdır? Mən bunu çəkərək vaxt itirməyəcəm. Bir kəlmə əsas şeyi deyə bilərəm. Mən sizə göstərmişdim ki, aktiv müqavimət olan dövrədə hissiyatla özdə, yəni sadəcə riyaziyyatla deyildi bu. Gərginlik, cərəyan şiddəti gərginliyi an bə an izləyir. Yəni onlar arasındakı faza sürüşməsi sıfıra bərabərdir. An bə an cərəyan şiddəti gərginliyi izləyir. İndi gəlin kameranın önündə bir dənə baxaq ona. Qrafikləri çəkməyə biraz çox vaxt gedir, ona görə vaxt itirmək istəmirəm. Baxın. O test baxın budur. 34. Fikir verirsiniz. Gərginliyin zamandan asılılıq qrafiki görürsünüz mü? Cərəyan şiddəti aktiv müqavimət qoşulubsa an bə an izləməlidir onu. Buna baxın. An bə an izləyən qrafik, yəni faza sürüşməsi sıfır olan. Fikir verin o budur. An bə an izləyir görürsünüz mü? Yəni olarsa faza sürüşməsi sıfıra bərabərdir. Ona görə 34-də cavab məsələn A variantı olacaq. Belə. Qayıdıraq lövhəyə yenidən. Aha. Sonra nömrə 36 gəlir. İndi hərdən mən çalışıram ki, məsələ həlləri dərsində nəzəriyyədən çox danışmam, amma bəzi şeylər var ki, onları təkrar deməyi özüm də sevirəm. Ona görə də indi istəmirəm düzdür uzun olsun həll, amma o özümdən asılı deyil yəni. Nömrə 36. Dövlət İmtahan Mərkəzi. Belə. Deməli deyir ki, dövrədə dəyişən cərəyan dövrəsində qoşulmuş aktiv müqavimətdən keçən cərəyan şiddətinin zamandan asılılıq qrafiki verilmişdir. Bu naqildə ani gücün zamandan asılılıq qrafiki hansıdır? Deməli mən verilən qrafiki çəkəcəyik. Nə verilibsə. Mən cərəyan şiddətinin zamandan asılılığı verilib. İ-nin T-dən asılılığı. Asılılıq sinüsoiddir. Yəni səliqəli olsun deyə. Bu belə asılılıq. Ağrı da özü davam edir. Aha. Bax belə. İndi deyir ki, ani gücün zamandan asılılıq qrafiki. Bunu qurmaq təbii ki, çətin deyil. Birinci növbədə burada gördüyünüz kimi cərəyan şiddəti zamandan asılıdır. Gəlin cərəyan şiddətinin zamandan asılılığını yazaq. Bu bərabər olacaq i maksimum. Açıq-aşkar görünür ki, qanun sinusoiddə olacaq sinus omega t. Omega generatorun verdiyi tezlikdir, yəni generatorda yaratdığı gərginlik dəyişmə tezliyidir. İndi baxın, oldu belə. İndi bizə lazımdır ani gücün. Əgər aktiv müqavimətdə söhbət gedirsə, aktiv müqavimətdə ayrılan güc, yəni dövrənin birinci hissəsində ayrılan gücü biz sabit cərəyan qanunlarından bilirik ki, bu şəkildə yaza bilərik. P bərabərdir. I kvadrat vurulsun R kimi yaza bilərik. Bax belə, birinci hissəsində. Aydındır ki, əgər i zamandan asılıdırsa, ki zamandan asılıdır, bunu görürük. Onda aydındır ki, güc də zamandan təbii ki, asılıdır. Bax belə. İndi i-nin t-dən asılılığını bu qanunluğu uyğun aşağıda yerinə qoysaq, olacaq belə. I maksimum kvadrat. Gəlin, r-i də yanında yazaq bunun r. Vurulsun sinusun kvadratı omega t. Buradan açıq-aşkar görünür ki, i-nin t-dən asılılığı bu şəkildə veriləndə, p-nin t-dən asılılığı da sinusoid qanunu ilə olacaq. Amma sadəcə güc mənfi olmayan olacaq zamanın bütün anlarında. Onda gəlin qrafiki özümüz quraq.
T'nin T'den asıl olmalı. Beyler. Burası gözümüz kuralım. Ah böyle. Öyle söz. Sinüsoid zamanın bütün anlarına fikir verirseniz görürsünüz grafik T okundan aşağı geçmeyecek. Çünkü bu kvadrata göre. Bütün zamanın asallık kanunu olduğunu çektik. Sonra devam edirik. 36'dı. Növbəti məsələ 37 de var. Aha. 37'de ne deyir? Deyir, rezistordan axan cərəyan şiddətinin amplitud qiymətinin dövrü tezlikdən asılılıq qrafiki hansıdır? U maksimum sabitdir. Gəlin bunu həll edək. Silirəm. 37-ci sualdır. Nömrə 37. Rezistordan axan cərəyan şiddətinin amplitud qiymətinin dövrü tezliyinə. Əslində belə bir dövrədə verilir. Gəlin o dövrəni də çəkək. Bu da böyük yer. İndi dəyişən cərəyan generatoruna qoşulur təbii ki sistem. İndi belə deyək də bizə lazımdır ki funksiya şəklində yazsa i maksimumu omega-dan asılı olmalı lazımdır. Öyle söz. Biz onu tapa bilərik. Necə? Əgər tək rezistor qoşulubsa, təbii ki dəyişən cərəyan dövrəsi üçün ohm qanunu yazsa, onda yazacaq ki i maksimum bərabərdir u maksimum bölünsün r. İndi burada bir vacib bir şey var. Diqqətlə baxın. Fikir verin. R omega-dan asılıdır mı? Aktiv müqavimət omega-dan asılıdır mı? İndi əgər bu suala orta məktəb şagirdlərinə cavab verirəmsə, yox deyəcəm. Əgər yox fizikanı sevən, fizikanla məşğul olan, yəni bu ixtisası üzrə işləyən adamlara əgər cavab versəm, onda R omega-dan asılıdır əslində. Hətta mən elə uzun danışmaq istəmirəm, əgər dərsin axırında vaxt qalsa mən danışaram o vaxtda. R omega maraqlısıdır ki, dəyişən cərəyan generatora verdiği gerginliğin tezliği, yani değişme tezliği büyüdükçe aslında kalsa R büyüyür. Ama orta mektebde tabii ki deyir ki R omega'dan asılı değil. O hakikaten sizin deyil deyil. R omega'dan aslında kalsa asılıdır. Şimdi burada da biz orta mektebe uygun testler elde ettiğim için ona göre R omega'dan asılı değil. U maksimum sabittir. Demek onda belə çıxır ki biz ne diyeceğiz? Diyeceğiz ki i maksimumun omega'dan asılı eğer grafikim kursa i maksimum omega'dan asılı olan kursa i maksimum omega'dan asılı olmayacak. Bu bir. Alındı. Orta məktəb üçün bu belədir. Reallardan yəni uzaqdır orta məktəb mənada. Bir də ki mən ən əsas məsələ burada omega'nın sıfır qiymətinə uyğun gərək qırıq-qırıq xəttlər olsun. Çünki omega burada sıfır ala bilməz. Çünki omega sıfır olsa, onda o deməkdir ki, generator artıq sabit gərginlik verir. O dəyişən gərginlik vermir artıq. Oldu belə. Sonra davam edirik. 37-ni də həll etdik. 39. Dəyişən cərəyan dövrəsində aktiv müqavimət. Gəlin 39-u hə, yox. Yazıb ki, 30 kökdə 2 10 aktiv müqavimətli naqildə keçən cərəyan şiddətinin zamandan asılılıq qrafikinə görə gərginliyin təsir edici qiymətini hesablayın. Gəlin əvvəl bu qrafiki çəkək.
Nömrə 39. Baxaq. Deməli, mən qrafiki çəkəcəm. Məsələ, əgər birinci dəfə həll edirəmsə, o məsələn abituriyentlər üçün qrafiki çəkəcəm. Onun növbəti məsələdə yalnız kamera önündə həll edəcəyik. İstəmirəm ki, yəni təkrar məsələlər olsun, o vaxt verim. İ-nin T-dən asılılığı. İ amper. T-də saniyə. Gəlin əvvəl. Belə bir asıllıqdır. Və yazılıb 0,13. Aydındır ki, bu cəriyyən şiddətinin amplitud qiymətidir. Və yazılıb mənfi 0,13. Sözün açığı burada elə yazılıb ki, bura yazılıb, belə yazılıb, deməli, hə, bax, belədir. Burada yazılıb 0,10. Bura yazılıb 0,12. Bura yazılıb 0,13. İndi nə deyir? Deyir ki, aktiv müqavimət bizə verilib. Böyük R bərabərdir 30 kökdə 2 ohm. R verilib. Deyir ki, keçən cərəyan şiddətinin zamanın asılılıq qrafikinə görə gərginliyin təsir edici qiymətini tapın. Gərginliyin təsir edici qiyməti U. Biz sübut etmişdik ki, gərginliyin təsir edici qiyməti necə təyin olur? Maksimal qiymət bölünsün kökdə 2. Deməli, əgər biz gərginliyin təsir edici qiymətini tapmaq istəyirsə, gərginliyin amplitud qiymətini tapmalıyıq. Biz onu tapa bilərik. Onu necə tapacaq? Baxın, biz cəryan şiddətinin amplitud qiymətini artıq bilirik. Baxın, bu qrafikdə görürük ki, 0,13 amperdir. Gəlin onu verilənlərin altına yazaq. İ maksimum bərabər olacaq 0,13 amper. Onda, əgər İ maksimum varsa, R varsa, onda 10 qalından istifadə edə bilərik. İ maksimum bərabərdir. U maksimum bölünsün R. Buradan da U maksimum bərabər olacaq. İ maksimum vurulsun R olacaq. Bax, bu indi U maksimum bərabərdir. İ maksimum bu R-i gətirib burada yerinə qoysaq. Onda U bərabər olacaq. İ maksimum vurulsun R bölünsün kökdə 2 olacaq. Bax belə. İşçi formulu aldıq. Həmiş etdiyimiz kimi. Bunu gətirib yerinə qoymaq vaxtıdır. U bərabərdir. İ maksimum 0,13 amper. Vurulsun 30 kökdə 2 ohm. Bax, belə, bölünsün kökdə 2. Bölünsün kökdə 2. Kökdə 2-lər gedəcək, bu da eləyəcək 9 volt. Deməli, təsir edici qiymət 9 voltdur. Yəni, əgər praktiki nöqtəyə nəzərdən soruşsanız, bu nə deməkdir? Bu deməkdir ki, siz əgər aktiv müqamət olan dəyişən cəryan dövrəsində həmin aktiv müqamətə paralel olaraq voltmetrə qoşsanız, bax, o sizə 9 voltu göstərəcək. Çünki mən demişdim ki, hətta göstərmişdim ki, cəryan şiddəti və gərginliyin təsir edici qiymətini ölçür dəyişən cəryan cihazları. Yəni, onu istəyir voltmetr olsun, istəyir ampermetr olsun, həmişə cəryan şiddətinin və ya gərginliyin təsir edici qiymətinə görə bölürlər. Bax, belə həll etdik. Sonra növbəti məsələ 40-dır. 40-ı kamera önündə göstərəcəm, çünki buna vaxt vermək istəmirəm. Artıq bu belə məsələ artıq həlləmək mənə gəlir ki, artıq bilirsiniz. Baxın. 40. Bir dəqiqə. Baxırsınız, görürsünüz, yazılıb. Dəyişən cəryan dövrəsində qoşulmuş aktiv müqavimətdəki gərginliyin zamandan asılılıq qrafiki verilib. Qrafikin hansı nöqtələrinə uyğun anda ondakı cəryan şiddəti sıfır olar. Dedi, yaxı, an bə an izləyir cəryan şiddəti gərginliyi. Deməli, nə deməkdir bu? Gərginlik sıfır olan anlarda təbii ki, cəryan şiddəti sıfır olmalıdır.
2 ve 4. Ben bunlar hakkında o kadar rahat danışıram çünkü bunların hamısını birbirine sübut etmişim. Çinen 4. Çinen 4 anlarında cereyan şiddetinde 0 olacak. Bakın indi gəlin burada fikir verin. Deyir ki, həmin grafikdir. Deyir, grafikin hansı nöqtələrinə uyğun anda naqildəki cereyan şiddətinin modulu maksimum olar. Onda əgər maksimumdursa, deməli gərginlik maksimum olmalıdır. Baxın 2 və 4. 2 və 4-də gərginlik maksimumdur. Deməli orada cereyan şiddətli özünün maksimum qiymətini alacaq. Belə. Sonra devam edirik. Aha. Ne konuyor? Sonra mesela nömrə 42. Skemdə təsvir olunan vakum diodu dövrəsində gəlin əvvəl belə eləyək. Skemi təsvir edim, sonra məsələnin şərtini oxuyacağım. Baxın. Bunları belə bir dövrədir. Vakum diodu. Bu anoddur. Sonra dolay yolla kızdırılan katottu. Bak bir. İndi oxuyuram. Şəkildə təsvir olunan vakum diodu dövrəsinə U1 bərabərdir. U maksimum sinus omega T qanunu ilə dəyişən gərginlik verir. Yəni oradakı generator necə deyirlər. R müqavimətində U2 gərginlik düşüşünün zamandan asılılıq qrafiki hansıdır? Yəni biz U2-nin zamandan asılılıq qrafikini çəkməliyik. U2-nin T-dən asılılıq qrafiki. Biz bunu çəkməliyik. İndi belə eləyək. Bir anlığa təsəvvür edək ki, bu diod ümumiyyətlə yoxdur. Əgər diod ümumiyyətlə yox olmasaydı, onda buradakı gərginliyin zamandan asılılığı təbii ki, generatorun verdiyi gərginliyin zamandan asılılığı eyni olacaqdı. Çünki birbaşa generatora qoşulub və qoşulacaqdı. Onda buradakı U2-nin T-dən asılılığı elə bu qanunla uyğunluq olacaqdı. Sadəcə sinusoidə çəkəcəkdi, bu qədər məncə bəs edəcəkdi. Amma burada diodun olması nəyə gətirib çıxardacaq? Ona gətirib çıxardacaq ki, vakum diodu bir tərəfli keçiriciliyə malikdir. Yəni belə deyək də, bir istiqamətdə diod cərəyanı buraxır. Mən vaxt gələndə bunları sübut eləyəcəm, amma hələlik yalnız cümlə formasında deyirəm. Bir istiqamətdə cərəyanı buraxır diod. Məsələn, daha mən deyə bilərəm ki, bu istiqamətdə baxın buraxır cərəyanı. Bu istiqamətdə. Amma əks istiqamətdə isə cərəyanı buraxmır. Yəni bir tərəfli keçiriciyə var. Yəni bir tərəfə keçirir diod. Bu istiqamətdə cərəyanı buraxır, bu istiqamətdə cərəyanı buraxmır. Aha. Axı əgər generator dəyişən gərginlik verirsə, onda aydın məsələdir ki, rezistorun uclarındakı cərəyan şiddəti də zamandan asılı olaraq dəyişir axı. Cərəyan şiddətinin dəyişməsi nə deməkdir? Onun həm qiyməti dəyişir, həm istiqaməti dəyişir. Deməli o müddətlərdə ki, hansı ki cərəyan belə axacaq o müddətlərdə ki,
hansı ki cereyan belə axacaq, onu diod buraxmayacaq. Amma belə axan cereyanları please buraxacaq. Onda biz neyə bilərik? Gərginliyin zamandan asılı gəlib beləyik. Mən istəyirəm ki, biz neyə? Bu U2-nin T-dən asılılığı deyil, mən əvvəl U1-in T-dən asılılığını elə burada qurum, sonra onun üzərində işləyək. Ona daha məndən maraq olacaq, baxan. Bu olacaq, bura yazaq əmçinin U1. Bura yazaq U1. U1-in zamandan asılılığı. Bir günlə. Baxın. Bu U maksimumdur. Bu da olacaq mənfi U maksimum. Baxın. Bax belə. Bu, həmin U1-in T-dən asılılığı. Mən sizin üstündə bax belə ox qoyub yazacağım. U1-in T-dən asılılığı. İndi, periodun müəyyən bir hissəsində, necə deyərlər, müəyyən bir hissəsində, periodun müəyyən bir hissəsində, diod cəryanı buraxmayacaq. Əgər diod cəryanı buraxmayacaqsa, deməli onda belə çıxır ki, buradan cəryan axmayacaq. Əgər buradan cəryan axmırsa, belə çıxır ki, bunun uzlarındakı həmin müddət ərzində gərginlik sıfıra bərabər olmalıdır. Deməli, biz belə bir şəkildə bir şey fikirləşə bilərik. Baxın, tutaq ki, bir istiqamətdə buraxırsa, deməli, nə alınır? Alınır ki, məsələn, bunu buraxacaq. Gəlin sizsə, mən onu belə göstərim, baxın. Gelirik, buralı bura. Burada bir şey gelirsiniz. Cəryanın istiqaməti burada dəyişmir hələ. Cəryan müəyyən bir istiqamətdə axır. Eyindən ona görə gərginliyində müəyyən bir gərginliyində dəyişir. İndi baxın. Amma burada isə artıq cəryan öz istiqamətini dəyişir. Cəryan istiqamətini dəyişir. Deyək ki, əvvəl belə axırdısa, belə bir istiqamətdə cəryanı buraxır. Amma belə istiqamətdə buraxmıraq. Deyək əvvəl belə axırdı, onu buraxdı. Amma əks istiqamətdəki buraxmır axı. Ona görə orada uclarında gərginlik düşküsü olacaq sıfır. İndi yenə başlayacaq buraxmağa. Yer olacaq sıfır. Və s. Bax, bu gördüyünüz göy qrafik bunun uclarındakı gərginliyi zamandan asılı olacaq. Yəni, hal-hazırda bu göy qrafi nə olduğu üçün göylə işarə edirik, bu U2-nin T-dən asılılığıdır. Bax, belə. Görürsünüz. İndi diod niyə belə işləyir? Dediyim ki, mən bu suala cavab vermirəm, çünki buna vaxt demək istəməmə. Oldu. Hər şeyin özünün vaxtı var. Məsələ nömrə 42-də həll etdik. Sonra keçirik məsələ nömrə 44-də. Aha, 44-ü artıq həll etməyəcəyik, kamera önünə keçirik indi artıq, dediyim kimi. Çünki 4-ü artıq həll etmişəm mən. Qaydırıq. Baxın, 44. Görürsünüz. Bir dəyə qoyun, biləs, mən özümə rahat. Aha, baxın. Şəkildə dəyişən cəryan generatorunda maqnitselin zamanın asılı qrafiki verilmişdir. Hansı nöqtəyə uyğun anda generatorun çərçivəsindəki induksiya elektrik hərəkəti 0 olar. Aha, elektrik hərəkət qüvvəsi 0-dırsa, bayaq göstərdi ki, o anlarda maqnitseli özünün maksimumunu almalıdır. Görürsünüz, maksimum. Burada yeganə ən maksimum nöqtə, baxın, 2-dir. Bu maksimum olmalıdır. Onda deməli olacaq 2. Belə. 44 bu şəkildə həll olunur. Sonra davam edirik. Növbəti sual 42-dən sonra, 44-dən sonra daha doğrusu 46-dır. Aha, 46-nı yazmaq olar.
Yani bak. Nömrə 46. Naqilin en kəsiyindən keçən elektrik yükünün qiyməti Q bərabərdir. 2 kökdə 2 sinus 3T qanunu ilə dəyişirsə, naqildən axan cərəyanın şiddətinin təsir edici qiyməti nə qədər olar? Cərəyanın təsir edici qiyməti, biz onu i ilə işarə etmişik, i bərabər suala. İnin ifadəsini artıq bilirik, i bərabər idi. İ maksimum bölünsün kökdə 2. İndi i maksimumu qalır tapmaq. Görək bizə nə verir? Bizə verir yükün amplitud qiyməti. Gəlin qırağdan yazaq. Yükün amplitud qiyməti Q maksimum bərabər olacaq 2 kökdə 2 kulom. Omega isə bizə verilib omega oldu 3 Hz. Biz bunu elektromaqnit rəqslərində dəfələrlə etmişik. Artıq bu iki kəmiyyət veriləndə biz bilirik ki, cərəyan şiddətinin amplitud qiyməti necə tapılır? Cərəyan şiddətinin amplitud qiyməti I maksimum bərabərdir. Q maksimum vurulsun omega. I maksimum bu ifadəsini gətirib burada yerinə qoyur. Onda i bərabər olacaq. Q maksimum vurulsun omega bölünsün kökün altında 2. Bax budur. Birinin ifadəsi. Onda i bərabər olacaq. Q maksimum 2 kökdə 2 kulom. Vurulsun 3 Hz. Bölünsün kökdə 2. Her sözü 1 böl saniyədir. Kulomb böl saniyə amper verəcək. Kökdəkilər getdi. Olacaq 6 amper. Deməli belə çıxır ki, nə aldıq? Aldıq ki, həmin naqilə ardıcı olaraq qoşulmuş ampermetrin göstərişi, necə deyərlər, 6 amperdir. 46-nı da həll etdik. Sonra 48. Gəlin indi 48-ə baxaq. Nömrə 48. Belə bir elektrik dövrəsi çəkilib. Mən onu balaca da olsa buradan çəkəcəm. Yeri 1. Burada müqavimətləri işarə ediblər R1 və R2. Ha, burada da bir dənə ampermetr qoşulub. Bunu seçməli. Ampermetr. Ampermetrin göstərişi 12 amperdir. Biz artıq bilirik, dəyişən cərəyan dövrəsinə qoşulan ampermetrin göstərişi o göstərir cərəyan şiddətinin effektiv, yəni təsir edici qiymətini göstərir. Ona görə I bərabərdir avtomatik yazılacaq 12 amper. Sonra R1 bərabərdir 3 ohm. R1 bərabərdir 3 ohm. R2 bərabərdir 2 ohm. Dövrədəki gərginliyin amplitud qiyməti nəyə bərabərdir? Dövrədəki gərginliyin amplitud qiyməti U maksimum oldu sual. Bunu axtaracaq. Ne eləyə bilərik? Yaza bilərik ki, U maksimum bərabərdir U vurulsun kökdə 2. Yəni biz əgər U-nu tapsaq, onda U maksimumu tapmış olacaq. U-nu da tapmaq üçün biz ohm qanunu yaza bilərik yenə. Amma mənə gəlir ki, əvvəlki məsələlərdə biz əgər onu amplitud qiyməti üçün yazırıqsa, eyni dəqiqliklə, necə deyərlər, gərginliyi ani qiymətlər üçün də ohm qanunu yazmaq olar. Onda yazacaq belə. I bərabərdir. U bölünsün. İndi R, yəni R umumi. Burada 2 R-dir və bir nardızıl qoşulub. Onların ümumi müqaviməti olacaq R1 üstə gələk R2. İndi buradan biz əgər U-nu tapsaq, U bərabər olacaq. I vurulsun. Mötərizədə R1 üstə gələk R2.
İndi bu ifadəni gətirib burada yerinə qoysaq. Biz gəlin onu yuxarıdan yazaq. O da nə olacaq? Bunu əgər gətirib burada yerinə qoysaq. Olacaq. U maksimum bərabərdir. U i vurulsun R1 plus R2. R1 üstə gələk R2. Vurulsun kökdə 2. Baxın, gərginliyin amplitud qiyməti belə bir formula hesablamaq olar. Bu olsun. Gətirib yerinə qoyacaq. U maksimum bərabərdir. İ 12 amperdir. R1 plus R2 olacaq 5 ohm. Bir də vurulsun kökdə 2. Amper vur 10 bizə volt verir. Olacaq 60 kökdə 2 volt. Bax belə. Bunu da həll etdik. Sonra 48-i də həll etdik. Məsələ nömrə 50. Aha. Mən də 50-dən danışaq. İstəyirəm. Nömrə 50. Aktiv müqaməti 40 ohm olan konturda R bərabərdir 40 ohm olan konturda elektrik yükü Q bərabərdir 10 üstü mənfi 4 kosinus 40 pi t qanunu ilə dəyişir. Konturda 2 saniyə müddətində gəlin 2 saniyə işarəyə delta t ilə delta t bərabərdir 2 saniyə müddətində ayrılan istilik miqdarını hesablayın. Ayrılan istilik miqdarına da biz deyəcəyik Q. Əgər yadınıza düşürsə, mən keçən dərslərin birində dəyişən cərəyan dövrəsində güc haqqında danışmışdım. Hətta demişdim ki, o praktiki nöqtənizdən çox vacib bir hissədir. Və orada biz orta gücü təyin etmişdik. Mən orta gücü xatırladıram. Necə təyin olunurdu orta güc? P bərabərdir. Orta gücü biz P ilə göstərmişdik. P bərabər idi U vurulsun İ, vurulsun bir də kosinus Fi. Buradakı Fi dövrədəki cərəyan şiddəti rəqsləri ilə gərginin rəqs arasındakı faza sürüşməsidir. İndi bir anlığa təsəvvür edin ki, siz dövrəyə yalnız aktiv müqamət qoşmuşsunuz. Aktiv müqamət qoşulan dövrədə cərəyan şiddəti rəqsləri ilə gərginin rəqsləri simfaz rəqs edirlər. Yəni onlar arasındakı faza sürüşməsi sıfırdır. Sıfır radiandır. Onda aydın məsələdir ki, kosinus sıfırda 1-dir. Deməli, bu hal üçün orta güc P bərabərdir. Bunu da ayrıca baxmışdıq. İ vurulsun U-dur. Yəni deyirəm, İ və U cərəyan şiddəti və gərginliyin təsir edici qiymətləridir. İ və U. Əgər biz orta gücü tapmışıqsa, onda ayrılan istilik miqdarını tapa bilərik. Aktiv müqavimət güc sərf edir generatordan. Necə deyirlər, özəl maraqlısıdır ki, biz göstərmişdik ki, aktiv müqamət elə ona görə aktiv deyirlər ki, o zamanın bütün anlarında, zamanın bütün anlarında ya da ki, periodun bütün anlarında generatordan gücü udur. Bax, ona görə ona aktiv deyirlər. Daim udur gücü. Və həmin o ayrılan istilik miqdarı isə yaza bilərik P, həmin udulan güc vurulsun delta T. 2 saniyə ərzində deyirək onu. Bax belə. İndi P-nin yerinə İU yazacaq. Amma bizə verilən kəmiyyətlərə gəlmələrə baxaq. Bizdə Q maksimum verilib. Gəlin, verəliyək. Burada mən sıxlıq yaratmaq istəmirəm. Ona görə Q maksimumu aşağıdan yazıram. Q maksimum bizə verilib 10 üstü mənfi 4 kulon. Omega isə bizə verilib 40 pi. 40 pi hertz. İndi əgər i maksimum və q maksimum və omega varsa, təbii ki, biz artıq i maksimumu tapa bilərik.
Y maksimum beraber olacak. Q maksimum vurulsun Amiga. Y maksimum tapıldı. Eğer I maksimum varsa ve müqaviməti de varsa aktiv müqavimət, onda biz U maksimum da tapa bilərik 10 qalınla. Onda olacak U maksimum beraber I maksimum vurulsun eğer belə. Bu da beraber var. Q maksimum Amiga vurulsun eğer. Artık elə bil ki, sanki bizə bir şey artık I maksimum da verilib, Q maksimum Amiga yerine, yani U maksimum da verilib. Ama bizde I vur U'dur. Deməli, cərəyan şiddeti ve gerginliği ters etki kıymetler. Doları maksimal kıymetle biz əlaqələndirə bilirik. P beraber olacak. I'nin yerine yazacak? Yazacak I maksimum bölünsün kökte 2. U'nun yerine yazma lazımdır. U maksimum bölünsün kökte 2. Bu da verdi bize. Kökte 2, kökte 2 verdi. 2, 2 de bir çıxdı qabağa. I maksimum vur U maksimum. I maksimum yerine bunu yazacak. Q, U maksimum yerine bunu. Görürsünüz. Q maksimum omega'dan 2 tane olacak. Ona göre yazacak. Q maksimum omega'nın kvadratı vurulsun eğer. Ve sonuncu addım. Bu P'nin bu ifadəsini getirip bak burada yerine yazacak. P'nin yerine. Onda ne alınacaksa onu yukarıdan yazacağım. Q beraber olacak. P'nin yerine bu ifade 2'de 1 Q maksimum omega kvadrat R delta T. Bakın o budur. Ayrılan istiri miqdarı. Hatta bu türetlere kömür məqsədindən bu formunun bir başka formasını da yazmak istedim. Baxın, hatta bu Q maksimum vur omega'nın bize olar verildiği için ben bu şekilde yazdım. Bu faktik olarak bize I maksimum verir. Onda biz böyle bir şekilde de yazabiliriz. Beraber 2'de 1 I maksimum kvadrat R delta T şeklinde de yazabiliriz. Bu kadar 40-40 hattlarla çerçeve alıram. Kim istesem? Necə deyirlər, əzbəri sevən abudur. Mən əzbəri sevmirəm, amma əzbəri sevən abudur. Mən kesin dərslərdə demişəm, bir dəfə də təkrar edirəm. Əslində, fizikada siz çox çıxartmaqla, yəni çox sübut eləməklə nəyisə, ona çox şey daha çox şey öyrənəcəksiniz. Nəinki hazır formulları əzbərləməyin boş-boşuna. Bu biraz mənə də sözün açığı qıcıqlandıran bir şeylərdən bir dərs keçirəm şagirdlərdə bunu görəndə. Q bərabərdir. Bu düzgün deyil. 2'de 1. Ben yazam. Q maksimum yerine yazırıq. 10 üstü mənfi 4 kulon. Amiga'nın yerine yazırıq 40 pi hertz. Pi hertz. Kvadrat. Eğer 40 ohmdur. Yazıram 40 ohm. Olsun 2 saniye. Ve bize meselenin şerhinde pi kvadratı verilmişti. 10 verilmişti. Ona göre pi'nin yerine 3 yazmayacağız. Çünkü 3 yazsa şu kvadrat 9 olacak. Ona göre pi kvadratın yerine bir başa kıymeti yazacak. Bu beraber olacak. Kulon vuru biz bilirik. O bize amper verir. O şimdi netice joule olacak o hertz. O işe buna emin biz. Olacak. Demek gelin belirleyelim. Bu 2 ile de bu 2'ni kısar edelim. Dərhal. 40. Qalsın. 40 pi'nin kvadratı. Burada 40'ın kvadratı eləyəcək 1600. Pi 10'dur. Pi kvadratı 10'dur. Bir de vurulsun 10 üstü mənfi 8. Aha. Baxın. 1, 2, 3, 4 tane 0. Bununla eğer belə deyil, onları vursa, nəticə olacaq nə? Bərabərdir 64. Vurulsun 10 üstü mənfi 4 joy. Düşünürüm, belki cevablar milli joylarına verir. Bəli, elə də verilir. Bərabərdir. Bərabərdir. Bunu biz belə yaza bilərik. Yaza bilərik 6 tamında 4 vurulsun 10 üstü mənfi 3 joy. O da bərabərdir 6 tamında 4 milli joy. Bax belə. Tapdıq. İstəyən bu formulu, istəyən bu formulu. Yadda saxlaya, bəlkə də bilər.
Sonra devam edirik. Məsələn nömrə 51 yazdıq. 50-ni yazdıq. İndi 53-ü yazacağıq. 53-ü yazmayacağım. 53-ü artıq yazmışam. 54. Baxın bir dəqiqə. Yo, 54 yoxdur. 55 var. Aha, 55. Aha, 55'de bu da həmin tipdəndir. Ama biraz fərqlidir. Ona göre onu birini yazmak istəyirəm. Baxın. 55. Nömrə 55. Aktiv müqaməti 20-10 olan naqildə böyük yer 20-10'dur. Naqildə. U bərabərdir. 50 kosinus 5 pi t. Gərginlik. Burada yazılı belə volt da yazılıb. Belə bir qanunla dəyişir. Rəqsin periyoduna bərabər olan müddətdə. Görün nə yazır? Rəqsin periyoduna bərabər olan müddət. Yəni delta t bərabərdir böyük t-yə. Rəqsin periyoduna bərabər olan müddətdə. Naqildə ayrılan istilik miqdarını tapmalı. Yəni Q. Gəlin baxaq. Həmin yolu gedəcəyik artıq. İndi istəsəz burada biz birbaşa formulda istifadə edə bilərik. Baxın necə. Q bərabərdir. Bayaqki məsələdən kopyalayıram bunu. I maksimum kvadrat R vurulsun. Delta T belə almışdır da bayaq 40-40 xəttin içindəki formul. İndi qarışıqlı olmasın deyə biz U maksimumu da yaza bilərik. U maksimum bərabərdir. Buradan açıq-aşkar görünür ki, o 50 voltdur. Digər tərəfdən generatorun verdiyi tezlik omega bərabərdir 5 pi hertzdir. İndi I maksimumu U maksimumla necə əlaqələndirmək lazımdır? Biz onu eləyə bilərik 10 qanunu vasitəsilə. Olacaq I maksimum bərabər. A, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Üzr istəyirəm. Bu qabada dərdəyəsə 2-də 1 var idi. Onu yazmadım. Oldu 2-də 1. Bəli. I maksimum bərabərdir. Yaxşı ki, indi yadıma düşdü. U maksimum bölünsün niyə? İndi I maksimum yerinə U maksimum bölünsün R yazsaq. Onda Q bərabər olacaq. 2-də 1. Yerinə yazanda olacaq U maksimum kvadrat R kvadrat vurulsun R vurulsun delta T. Elə də olur. R-lərin biri gedəcək. Onda Q bərabər olacaq. 2-də 1 U maksimum kvadrat bölü R vurulsun delta T. İndi biz delta T bizdə böyük T-dir. Əgər omega varsa, böyük T-ni də özümüz tapa bilərik təbii ki. Böyük T bərabərdir, yaza bilərik ki, 2 pi böl omega. Siz elə birbaşa hesab edə bilərik bu neçəyə bərabər olduğunu. 2 pi bölünsün 5 pi hertzdən bərabər 0,4 saniyə. Onda biz işçi formulu artıq bu şəkildə yazacağıq. Q bərabərdir. Yazacağıq. U maksimum kvadrat bölünsün 2R. Artıq delta T-nin yerinə böyük T yazacağıq. Baxın belə. Q bərabərdir. U maksimum kvadrat bölü 2R vurulsun T. İndi bütün verilənləri gətirib yerinə qoymaq vaxtıdır. Onda olacaq Q bərabərdir. U maksimum 50 volt. Kvadratı 2500 eləyəcək. 2500 volt kvadrat bölünsün 2R. R 20 oldu. 2R olacaq 40 ohm. Vurulsun T. T-ni də tapmışıq 0,4 saniyə. 0,4 saniyə. Nailə məsələn ki, volt kvadrat bölünsün 10 bizə watt verir. Watt vur saniyədə bizə joule verəcək. Hər şey qaydasındadır orada.
İndi belə eləyə bilərik. Bu sıfır tabı bu sıfırdan biz yox eləyə bilərik. Sonra bu sıfırın da biri bundan gedə bilər. Dörtlərdə gedə bilər. Olacaq 25 joule. Bax belə. 25 joule. Deməli ayrılan istilik miqdarı oldu 25 joule. 55'i de hallettik. 56. 56 eyni məsələdir. Mən sadəcə onu kamera önündə bir şeyin göstərmək istəyirəm. Çünki o qrafikidir. Ola bilər ki, abituriyentlər qrafikdə tapmağa biraz çətin çəkiblər. Baxın. Qrafikidir əslində o. Eyni tip məsələdir. Baxın, görəcəksiniz. Bir dəqiqə. Görürsünüz, 56. Dəyişən cərəyan dövrəsinə qoşulmuş. Müqaviməti 50 ohm olan naqildə ayrılan istilik miqdarının zamandan asılılıq qrafiki verilmişdir. Cərəyan şiddətinin amplitud qiymətini tapın. Lövhədə gördüyünüz formul 2-də 1 i maksimum RT, 2-də 1 i maksimum kvadratı RT. Sadəcə belə deyək də, məsələn 60 saniyə müddətində ayrılan istilik miqdarı görsə 60 joule olur. Məsələn bunu seçə bilərsiniz. Və yaxud məsələn i20-ni də seçə bilərsiniz. Fərq eləməyəcək. 40-ı da seçə bilərsiniz. Sonra gətirib sadəcə yerinə qoyacaqsınız. Başqa yəni heç bir problem olmayacaq. Belə. Qayıdırıq. Aha, növbəti suala keçirik. 56-da həll etdik. 59 artıq onu həll etmirik. Çünki 59 artıq həll etmişəm. Sonra keçirik dəyişən cərəyan dövrəsində kondensator bölməsini keçirik. Silək. Dəyişən cərəyan dövrəsində kondensator. Birinci məsələ 19'dur. 19. Gəlin yazalım 19'u. Deməli, belə bir kondensator verilib dəyişən cərəyan dövrəsində. S tutumlu kondensatordan axan cərəyan şiddətinin amplitud qiymətinin dövrü tezlikdən asılılıq qrafiki hansıdır? O maksimum bərabərdir konstantı. Yəni gərginliyin amplitud qiyməti sabitdir. Mən bir şey deyim ümumiyyətlə. Məsələn, kondensatordan axan cərəyan şiddəti deyir. Elə deyil. Məsələn, mən keçən dəfələrdə izah etmişəm. Həqiqətdə aslında kondensatordan cərəyan axmır orada. Orada sadəcə olaraq lövhələr yüklənir, boşalır. Yüklənir, boşalır və əslində cərəyan axır bu məftildən. Bu məftildən keçir cərəyan. Bax, o həmin cərəyandan söhbət gedir burada. İ maksimumun omeqadan asılılığından söhbət gedir. Bizdən qrafik istəyir, amma gəlin bir asılılığı alacaq. Qrafikdə abituriyentlərimiz özü tapalar cavablardan. Biz sadəcə nə edəcəyik? 10 qanunu yazacaq bu hal üçün. İ maksimum bərabərdir. U maksimum bölünsün. Kondensatorun dəyişən cərəyana göstərdiyi müqavimət almalıdır tutum müqaviməti. Onun ifadəsi XS. İndi XS nəyə bərabərdir? XS bərabərdir 1 bölünsün omega S. İndi əgər biz XS-nin yerinə burada 1 bölünsün omega S yazsaq, onda olacaq I maksimum bərabər olacaq U maksimum bölünsün 1 bölünsün omega S. Buradan anlayacak ki i maksimum beraberdir. U maksimum vurulsun omega vurulsun s. Bak bilen. Omega ile i maksimum düz bütün arası. Doğrudan da değişen cereyanın
tezliyi artanda cərəyan qatı rəqslərinin amplitud qiyməti artır. Düzdür, mən yenə təkrarlayıram. Mən keçən dəfəki dərslərdə bunu hiss etdirmişəm ki, niyə bunlar düzülür hazırdır. Mən o vaxtda bir də danışmaq istəmirəm indi hazırda. Sonra yəni bu asılı görünür burada düz mütənasib olur. Amma fizika, yəni barmaqlarda fizika deyilən bir şey var. Yəni siz o barmağın ucunda hiss eləməlisiniz ki, orada nə baş verir həqiqətdə. Belə. Davam edirik. 19, sonra 23. Gəlin indi 23-ü həll edək. Elektrik tutumları eyni olan iki kondensatı gərginlikləri elektrik tutumları eyni olan iki kondensatı gəlin yazaq S1 bərabərdir S2 o da bərabərdir S kondensatı gərginlikləri U1 bərabərdir 100 kosinus 50 pt və U2 bərabərdir 400 kosinus 100 pt qanunuyla dəyişən müxtəlif mənbələrə qoşulmuşdur. Yəni 2 dənə müxtəlif generatorda sanki eyni iki kondensatorda tutumları eynidir. Birin U1-ə qoşublar, necə deyərlər. Birində U2-yə. Kondensatorun tutum müqavimətləri arasındakı münasibəti göstərir. Yəni biz eləm ki, XS1-lə XS2-ni müqayisə etməliyik. Baxın. Nə etmək olar? Biz XS-yə nəvəl formulunu yaza bilərik. Biz onu artıq bilirik. XS bu bərabər olacaq 1 bölünsün omega s olacaq. Yazdıq. İndi birincini fikir verin. S-lər eynidir. Onda belə çıxır ki, biz x-s-ləri müqayisə etmək üçün yalnız necə deyirlər omega-ları müqayisə etməliyik. Onda burdan açıq-aşkar nə yazmaq olar? Yazmaq olar ki, x-s-1-in x-s-2-yə olan nisbəti, təbii ki, omega-lar müqayisə etmək lazım. Bu olacaq omega 2 bölünsün omega 1. Yəni, başqa sözlə desək, bunu iki dəfə yazacaqsınız. XS1 bərabərdir 1 böl omega 1S. Bir də XS2 bərabərdir 1 böl omega 2S. Sonra tərəf-tərəfə böləcəyik sonu. Və nəticədə bu alınacaq. Omega 1 bizdə 50 pi-dir. Baxın, açıq-aşkarı görünür. Baba, bu gördünüz. Omega 1-dir. Bax, bu isə omega 2-dir. Onda olacaq xs1 bölünsün xs2. Bu bərabər omega 2 olacaq 100 pi bölünsün 50 pi. Bu da bərabər olacaq 2-yə. Onda buradan açıq-aşkar görünür ki, xs1 bu bərabər olacaq 2 xs2. Yəni, birincinin tutum müqaməti ikincisindən iki dəfə çoxdur. Sonra davam edirik yenə. O 22-ni də həll etdik. Deyəsini 22 idi. Bu 23 idi. Sonra 25. Yazılıb ki, yalnız kondensator qoşulmuş dövrədə cəryan şiddətinin zamandan asılı qrafiki verilmişdir. Qrafikin hansı nöqtələrinə uyğun zaman anında kondensatordakı gərginliyin modulu maksimum olar? Gəlin yazaq. Nömrə 25. Deməli, gəlin qrafiki quraq. Burada doğrusu hazır qrafiki kopyalayaq necə deyərlər. İ-nin T-dən asılılığı.
25'iydi de sırf etmiyorum. Sene değil. Ben. Yani böyle bir grafik. Böyle. Deməli, bu nöqtəyə bu deyilir 1. Bu nöqtəyə 2. Bu nöqtəyə 3. Bu nöqtəyə 4. Bu nöqtəyə də 5. Belə. Grafikin hansı nöqtələrinə uyğun zaman anlarında kondensatordakı gərginliyin modulu deyil, maksimum olar? Biz sizden sübut etmiştik ki, eğer generatora təkcə kondensatora koşulursa, onda cereyan şiddeti gerginliği fazlaca pi bölü 2 kadar qabaqlayır. Bu belə də olmalıdır. Çünkü fazlaca pi bölü 2 kadar qabaqlamaq ne demektir? Yani, eğer, belə deyək də, gerginliğin zamandan asılılığı, söhbət hansı gerginliğinden gelir? Kondensatorun lövhələr arasındaki gerginliğin zamandan asılılığından söhbət gelir. Eğer kondensatorun gerginliğin zamandan asılılığı necə deyirlər, zamandan asılı olarak dəyişməsini istəyiriksə, onda kondensatorun yükü zamandan asılı olarak dəyişməlidir. Kondensator niyə yüklənir? Çünki sarğacdan axan cərəyan şiddəti hesabına yüklənir. Deməli, yüklənmənin səbəbi sarğacdan cərəyanı necə deyərlər, kondensatora gətirməsidir. Deməli, səbəb nəticədən həmişə əvvəl olmalıdır. Deməli, cərəyan şiddəti rəqsi həqiqətən gərginlik rəqsin fazlaca pi bölü 2 qədər qabaqlayacaq. Belə də olmalıdır. İndi deməli, cərəyan şiddəti gərginliyi qabaqlayır. Onda gərginlik cərəyan şiddətindən belə çıxır ki, geri qalır. Bu ne demektir? Bu demektir ki, baxın, böyle bir bunu tamamlayıcı bir hissesini çekeceğim ki, daha rahat başa düşürsün. Mesela birinci dəfə, eğer biz, gəlin belə deyik, əvvəl quraq sonra müzakirəyə, baxın. Eğer cərəyan şiddətinin qrafiki verilirsə bu şəkildə, bu qrafiki biz bir addım eğer sola sürüşdürsək, baxın, bir addım yani periyodun dörtte biri kadar. Yani bir addım demek biraz ona doğru değil. Yaxşı olar ki, belə deyelim ki, dörtte bir T kadar deysek daha yaxşı olar. Belə. Səri qayda çekmek var. Belə. Yani bu fikir verir, bir grafik sola sürüşür. Ama həqiqətdə aslında belə də olmalıdır. Çünkü cərəyan şiddəti gərginliyi deyək ki, qabaqlayır. Cərəyan şiddəti gərginliyi qabaqlayırsa, məsələn, T bərabərdir 0 anında görürsün, cərəyan şiddəti necə deyir, birinci dəfə maksimum olub. Hə? Cərəyan şiddəti gərginliyi qabaqlayır axı, demək gərginlik daha geç maksimum olacaq. Cərəyan şiddəti qabaqlayır onu. Gərginlik daha geç birinci dəfə maksimum qiymətini almalı. Doğrudan da həqiqətən deyil olur. Fikir verin. Dörddə bir cərəyan şiddətinin maksimum olduğu andan dörddə bir T müddəti qədər vaxt keçir. Ondan sonra gərginlik birinci dəfə maksimum olur. İndi ki, cərəyan şiddəti bu anda sıfırdır. Birinci dəfə necə deyərlər? Birinci dəfə gərginlik sıfır olmalıdır. Bundan daha geç görürsünüz. Belə deyək də görür. Bak, bu yəni qabaqlamaqla bağlıdır. İndi açıq-aşkar görünür. Gərginliyin maksimum olduğu nöqtələr cərəyan şiddətinin sıfır olduğu nöqtələrdir. Fikir verirsiniz. Bak, fikir verin. Bak, burada da maksimumdur gərginliyi. Bak, burada siz yazaram aşağıdan. Bu i'nin t'dən asılılığıdır. Bu isə 40-40 xəttinə çəkdiyim u'nun t'dən asılılığıdır. Fikir verirsiniz. Cərəyan şiddətinin sıfıra bərabər olduğu anda gərginlik maksimumdur. Deməli olacaq 2, baxın bu, və 4.
Yanında kalmadı. Bizden Hans'ı soruşurdu burada. Nömrə 25'te. Diyordu ki gerginliğin modu maksimum olsun. Ben hakikaten her şey düzdü. 2 ve 4. Yani ne demek istedim? Yalandan yadınızda saklamayın ki zabudretler ki. Burada kestiği noktalar değil olur. O bilmem o necə, o iş değil. Ona göre başa düşün ki niye böyle baş verir. Çünkü ben derslerinde izah eləmişəm niye bu böyle baş verir. Bir defa da təkrar edirəm. Çünkü kondensatorun dolmasının səbəbi kondensatora yükü daşıyan sarğacdan axan cərəyan şiddətidir. Deməli cərəyan şiddəti əvvəl gəlməlidir ki kondensator yüklənsin də. Yoxsa yüklənməz axı kondensator. Deməli cərəyan şiddəti səbəbdir. Kondensatorun yüklənmə səbəbidir. Səbəb də nəticədən təbii ki həmişə əvvəl gəlməlidir. Yəni onu qabaqlamalıdır. Belə. Sonra 26 yeni tipdə de 27. 27 de elə bir onun orada isə U'nun T'dən asılılığı verilir. U'nun T'dən asılılığı. Gəlin siz birini de ondan həll edək. Məsələn 28'i həll edək. Gəlin. Nömrə 28. Daha da möhkəmləmə geçsin deyə baxın. U'nun T'dən asılılığı. Bizim de böyle bir deyim var ki, deyirler ki, hə, falan şey imtihanda ne bileyim, o tələb olunmur, bu tələb olunmur, bu imtihan da elə ən bədbəxt günə qoyur bu uşaqları ki, neyse tələb eləmir, hə, bu birinci problemdir. Yalandan hə, yazırlar, sonra da olmur axı. Ona göre de mən öz qarşıma bir məqsəd qoymuşam ki, neyi başa salıramsa, həmişə mütləq dərindən başa salmalısam. Çünki o şey başa düşməmək üçün qarşındakının problemidir. 3. Belə olmaz bu. Nə vaxta kimi belə davam edəcək? 2. Bu da 4. Bu da 5. Tənbəl olmaq olmaz yəni. Ah, burada 1 də yazılıb. Allah. Nə deyir indi? Dəyişən cərəyan dövrəsində qoşulmuş kondensatorun lövhələr arasındakı gərginliyin zamandan asılılıq qrafiki verilmişdir. Qrafikin hansı nöqtələrinə uyğun anda dövrdəki cərəyan şiddəti sıfıra bərabər olar? Aha. Dedik ki, cərəyan şiddəti gərginliyi qabaqlayır. İndi cərəyan şiddəti gərginliyi qabaqlayırsa, gəlin əvvəl qrafik quraq, sonra danışaq. Qrafikin bir hissəsində belə çəkirəm ki, başa düşmək asan olsun. O verilen bize U'nun T'den asıllığıdır. Ben ikinci de çektim. İ'nin T'den asıllığıdır. Ha, bakalım. Fikir vereyim. Demeli. Cereyan şiddeti gerginliği kabarlamalıdır. Bakın şimdi fikir vereyim. Gerginlik mesela bakın bu anda fikir verin, elə ki, grafik bir addım sağa sürüşür. Fikir verin. Bir addım. Ha, bir dəqiqə. Bu sağa niye sürüşdürdüm bir dəqiqə? Bunu sola sürüşdürməliydim mən. Bir dəqiqə. Yuxarıda biz onu sağa sürüşdürdük. Ağlım qalıb orada. Yüksələn şeydə qabaqlayır axı. Onda bax belə. Fikir verin, elə bir qrafik bir addım sürüşdürdük sola. İndi bunu niyə etdik? Gəlin baxaq. Fikir verin. Gərginlik bu anda fikir verirsiniz maksimumdur. Bak bu anda. Bak fikir verin, bu anda gərginlik maksimumdur. İndi cərəyan gərginliyi qabaqlayırsa cərəyan maksimum olacaq. Ama ondan evvel olmalıydı o. Bakın, fikir verin, hakikaten de bu. Dörtte bir T anladı fikir verin, parmağımı koydum. Bu anda gerginliği maksimumdu ama ceryan ne zaman maksimum olur? Sıfır anında. Fikir verin siz. Çünkü onu qabaqlayır. Ona göre de bir addım sola. Yani bunu dərk edəndən sonra eğer görürsünüz, sağa sola sürüştürmeyi özünüz de regul edin. Belə.
Alındı. Bu grafikte oldu bizde. Hemen. Şimdi ne alınır? Alınır ki gerginliği harda maksimumdusa cereyan şiddeti orada sıfır. Görürsünüz mü? Şimdi burada gerginliği sıfırdı. Bakın 3 noktasında uygun zamanda gerginliği sıfırdı. Görürsünüz burada. Orada cereyan şiddeti özünün maksimum kıymetini alır. Şimdi ne sonuç olurdu? Ona bakalım. Grafikin hansı nöqtələrinə uyğun anda dövrdəki cərəyan şiddəti maksimum olar? Açıq-aşkar görünür buna baxın. Cərəyan şiddəti o zaman maksimumdur ki, fikir verin. Burada maksimumdur. Bir de burada maksimumdur. 1 ve 3'te fikir verin siz. Yadınızda saxlamayın ki, kəsdiyi nöqtələrdir. Şey yadda saxlamayın. Başa düşün nədir? 3 ve 1'de. 1 ve 3'te. Açıq-aşkar görünür. Orada cərəyan şiddəti maksimumdur. Sonra devam edirik. Məsələ nömrə 32'ni de hallettik. Yok, biz hallettiğinde hazırda 27'ni. 32'ni halletmemişik. Ha, gelin 32'ye bakalım. Sibirem. Üç eyni kondensator sxemdəki kimi dəyişən cərəyan dövrəsində boş olmuşdur. A1 amperimetrinin göstərişi I olarsa, A2 və A3 amperimetrlərinin göstərişi nəyə bərabərdir? Gəlin, çəkək dəyişən cərəyan dövrəsi. Bakın belə. Amperimetrlər görünür. Və sizi buranın əvvəlin böyük deyil mi? Çünki pek de üçləri görünmür orada. Eyni tutumlu kondensatları, üç eyni kondensatı. Birincinin göstərişi iyi olarsa, gəlin belə yazacağım. Birincinin göstərişini belə yazacağım. A1 bərabər yazacağım iyi. Birincinin göstərişi iyidir. Deyir, ikinci ve üçüncünün gösterişlerini soruşur. Yani A2'li soruşulur bizde. Bir de soruşulur A3. Evvela böyle bir şey yapıyorum. Baxın. Bu iki kondensator bir-birine ardıcıl koşulubsa. O demek ki, yani biz bu kondensatoru bir tane kondensatordan əvəz edə bilərik. Baxın. Onda onun tutumu ne olacak? S2 ardıcılsa tutumu S bölü 2 olan başka bir kondensatordan əvəz edilir. Yani elə hesab edin ki, bu hissəni artık biz ortadan çıxardırıq necə deyirlər. Bunu S bölü 2 tutumlu kondensatordan əvəz edilir. Amperimetrin daxili müqaviməti çox kiçikdir. Həddindən artıq kiçikdir. Ona göre amperimetri ümumiyyətlə birləşdirici nafil kimi hesab etmək olar. Sabit cərəyan dövrəsində biz bu vaxt danışırıq. İndi ne alınır? Maraqlısıdır ki, S bölü 2 tutumlu kondensatordan S tutumlu kondensator bir-birinə paralel qoşulub. Onlar da təzən generatora qoşulublar. Bu ne deməkdir? Bu demek ki, generatorun verdiği gərginliği hansı tezliyle dəyişirsə, bunlar bir-birinə paralel qoşulduğu için onların hər birinin uclarındakı gərginliği o tezliyle dəyişməlidir. O qanun uyğunluğuyla dəyişməlidir. Aha, onda deməkdir ki, bunların hər birində gərginliği maksimum qiyməti eynidir. Bu demek ki, təsir edici qiymətlər də eynidir hər ikisi üçün. Onda biz nə yaza bilərik? Yaza bilərik ki, I1 bərabərdir. I1 yəni bunun göstərişi. Yəni bizə söhbət təsir edici qiymətdən gedir axı.
cihazdan gelirse olacak U bölünsün X'e 1. X'e 1 diye de bak bunun ben mukavemetini nezarda tutuyorum. Bu da beraber olacak. U bölünsün. X'e 1'i yere yazacak 1 bölünsün omega vurulsun S1. Bu da beraber olacak U. Abi S1 yazmayalım. S1'in yerine otomatik kıymeti yazabiliriz. S bölü 2. Bunu bölünsün olacak U vurulsun omega vurulsun S bölünsün 2. İbiri taptık. Şimdi 2'ye bakalım. 2'ni artık derhal yazabiliriz. Formula bakıp beraber yazabiliriz. U omega vurulsun uygun kan değer saatler. Yani S. I3'ü de yazabiliriz. I3 nedir? I3 öyle ki buradan, buradaki cereyan şiddetinin təsir ettiği kıymetinden buradaki toplasak bize I3'ü verir. I3 dövrede daha cereyan şiddetinin təsir ettiği kıymetidir. Onda I beraber, I3 beraber olacak. I1 üstte gelen I2. İndi bakın. Fikir verin. Görün ne yapıyorlar. Bak bu I1 bize verili bir I. Bu beraberliğe baksanız. I1 bize verili bir I. Beraberdir. U omega S ise o I2'dir. Bakın U omega S I2'dir. Onda olacak ne? I2 bölünsün 2. Buradan alınır ki I2 beraberdir. 2 I. I2'ni taptık. I1 bizde var I. Onu götürüp yerine koyup I3'ü tapabilir. I3 beraber olacak. I üstte gelen 2 I. O da beraberdir 3 I. Aldık. Demek ikinci kondensatorun amperimetrenin gösterişi 2 idi. O birisi 2 ise 3 idi. Bak böyle. 32. solda bu yolla hallettik. Sonra 35. Artık 35'i halletmirəm çünkü onun hakkında geniş danışdıq. Yani nədir halletmirəm? Yani yazmayacağım. Sadece 35'e bakacağız. Bakın sizinle. Çünkü 35. sual hakkında bu günlerde kifayet kadar danışmışız. -35. Baxın. Dəyişən cəryan dövrəsinə qoşulmuş kondensatordakı gərginliyin zamandan asılılıq qrafiki verilib. Kondensatorda cəryan şiddətinin zamandan asılılıq qrafiki hansıdır? Dediyimiz kimi, cəryan şiddəti gərginliyi qabaqlayır. Cəryan axmasa kondensator dolmayacaq. Yəni belə deyim də lap kobud. Baxın, indi fikir verin. Neyini onu grafiki sola sürüşdürmək lazımdır. Baxın, sola sürüşdürmüş grafiki fikir. Bunu bir addım sola sürüşdürsəz, yəni 4'te 1 T qədər. Onda nə alacaqsınız? Alacaqsınız, bax bunu. Doğrudan da baxın, T bərabər 0 anına baxın. Bax, T bərabər 0 anında, bu gərginliyin necə qiymətini alıb, maksimumun. Amma burada T bərabərdir 0 anında. Gərginliyi alıb 0'ın. Cərəyan işlədi alıb, cərəyan işlədi alıb 0. Görürsünüz? İndi bizə nə lazımdır? Bizə lazımdır ki, belə deyək, nəyi hiss elətdirmək istəyirəm? Cəryan şiddəti gərginliyi qabaqlayır. Qabaqlayır. İndi sıfır, gəlin belə, sıfır qiymətin birinci dəfə, bak, bu halda, bak, birinci dəfə alıb hansı, bak, 4'te 1 T anında gərginlik. Amma cəryan şiddəti isə sıfır anında alıb. Demək, cəryan şiddəti qabaqlayır onu. Cəryan şiddəti sıfır anında alıb, gərginlik gec alıb, baxın ondan. 4'te 1 T müddəti qədər gecikib gərginlik. Ax belə. Bu da 35-ci sual. Sonra devam edelim. Mesela nömrə 35'ten sonra 38'di. 38 onu halletmeyeceğim. Onu artık halletmişim. 40. 40'ı birini yazmak lazımdı. Bakın. Nömrə 40.
Müstəvi kondensatorun lövhələri arasındakı məsafəni 2 dəfə azaldı. Yəni yazar 2 dəfə azalma nə deməkdir? Yəni D ştrix ikinci haldakı D bərabərdir. D bölünsün 2. 2 dəfə azaldı. Cərəyanın periodunu 6 dəfə artırsaq. Cərəyanın periodunu artırmaq, yəni T ştrix bərabərdir. 6T periodu artırsaq. Deyir, tutum müqaviməti necə dəyişər? Tutum müqavimətinin necə dəyişdiyini tapmaq üçün əvvəl tutum müqavimətinin təbii ki formulunu yazmaq lazımdır. Olacaq x s bərabərdir 1 bölünsün omega s. İndi gəlin əvvəl omeqanı periyoduna əlaqələndirək. Omega bərabərdir 2 pi bölünsün t. S isə bərabərdir. Fərz edək müstəvi kondensatorun tutumu. Yaxın dərslərdə yeri gəlmişəm, bu da sizə sübut olunacaq. Epsilon, epsilon 0, S bölünsün D-dir. İndi biz əslində təsəvvür edək ki, hava kondensatorudur. Epsilon 0, S bölünsün D. İndi omega və S-nin qiymətlərini gətirib burada yerinə qoyacağım. Onda olacaq X-S bərabərdir. 1 bölünsün 2 pi bölünsün T. Vurulsun epsilon 0 s bölünsün d. Onda bunu biraz da sadeleştirirsek onda x'e beraber olacak. T vurulsun d bura kalkacak olacak. D vurulsun büyük T bölünsün 2 pi epsilon 0 vurulsun s. Bu formula bakmak bence bəs eləyəcək x'e tapmak için. Değiştirik beraber D bölü 2. D 2 defa artır. P 2 defa azalır. Periyod 6 defa artırsa onda bu hasil 3 defa artır. Eğer bu hasil 3 defa artırsa demek X'e 3 defa artacak. Yani yazabiliriz X'e eşittir. Beraber 3 X'e. X'e 3 defa artacak. Böyle. Sonra devam edirik. Növbəti sual 40. Bir dəqiqə. 40-cı sual əldə etdik. 42-dir. Gəlin 42-yə də baxaq. Nömrə 42. Deməli, buradan çekeceğim. I maksimumun omega'dan asıllığı verir. Daha evvel grafikçiyi sonra şartı okuyacağım. Bakın. Kondensator. Ben düz çekmişim. Kondensator koşulmuş değişen ceryan dövrelerinde ceryan şiddetinin amplitud kıymetinin değişen ceryanın dövrü tezliğinden asılılık diagramı tasvir olunmuştur. Diagramın müxtəlif nöqtələrinə uyğun kondensatorun tutumları arasındaki hansı münasibət doğrudur? Deməli, bir de deyir ki, gərginliyin maksimal qiyməti mötərizdə yazılıb sabitdir. Əslində bu məsələ həllələməyin iki yolu var. Gəlin onların ikisi ilə də müzakirə aparaq. Baxın. I maksimum bərabərdir. U maksimum bölünsün x-s. X-s-nin ifadəsi 1 bölünsün omega-s. Gətirib yerinə qoyuruq, birbaşa yazırıq. I maksimum bərabərdir. U maksimum vurulsun omega, vurulsun s. Bizə lazımdır ki, biz tutumları müqayisə edək. Gəlin,
S'ni buradan tapaq. S bərabərdir. Alacaq I maksimum. Bölünsün U maksimum vurulsun M yerdə. Gəlin bir də belə bir şey deyək. Biz sabiti qabağa çıxardaq. 1 bölünsün U maksimum vurulsun I maksimum bölünsün M yerdə. Bak bu bizə imkan verəcək ki S-ni müqayisə edək. Necə? Baxın bura. Na bir şey deyim mən sizə. Baxın. Gəlin 1-lə 3 onsuz da bir düz xəttin üzərindədir və həmin düz xətt koordinat başlanğıcından keçir. Elə deyil. Doğrunda elə də olmalıdır. Çünki fikir verin burada. I maksimum omegadan xətt asılıdır. Gəlin biz belə edək. Bir dənə də düz xətt 0 və 2-dən keçirdik. Geçirdik. Yine fikir verin. Burada iki tane düz bucağlı üst bucağı alırım. Ben ona birini diyeceğim, o birisi yok. Bakın. Verin bu düz bucağlı üst bucağı. Bu düz bucağlı üst bucağlardan bak bunun iti bucağı bak budur. Buna deseyim mesela alfa 2'yi uygun olarak 2'ye uygun. Biri de bakın budur. Bu da alfa 1. Niye bunu ettik? Çünkü burada görürsünüz i maksimum ve omega nisbəti var. Siz mesela tutar ki bunun üzerinde mesela hansısa bir nokta götürsəniz. O noktanın o noktaya uygun i maksimumun omega olan nisbəti bu düz bucaqlı üst bucağın katetlerin nisbəti olacak. Özellikle iti bucağın karşısındaki kateti bizim seçtiğimiz iti bucağın karşısındaki kateti. Bitişik kateti olan nisbəti verecek. O da bize bucağın neyi verir? Tangensini verir. Deməli onda belə çıxır ki biz bu formulu biraz da belə şəkildə yaza bilərik. 1 böl U maksimum vurulsun tangens alfa. Tangens alfanın bir dənə gözəlliyi var. Tangens alfa bütün ədəd təyin oblastında artan funksiyadır. Monoton funksiyadır tangens alfa. Bu isə o deməkdir ki alfanın böyük qiymətinə tangensin böyük qiyməti uyğun gəlir. Yəni baxın, məsələn alfa 1 açıq-aşkar görünür ki burada alfa 2-dən böyükdür. Alfa 1, alfa 2'den büyüktü. Onda aydın mesela ki buradan alınır ki tangens alfa 1, tangens alfa 2'den büyüktü. Tangens alfanın büyük olduğu yerde de sn'ci olacak. Büyük olacak. 1'den 3'e, bak bir şey verip daha şey göstermeye olur ki 1'den 3'ündekiler beraber olacak. Çünkü 1'den 3'e eyni bucak uygun yani. Görürse alfa 1. Demek ki 1'den 3'ün s'si birbirine beraberdi. S1 beraberdi s3. O da böyük olacaq S2'den. Çünki ona uyğun alfaya böyüksə, o da tangens böyüdür. Tangens böyüksə demək S böyüdür. Bax belə. Bu mənim ən sevdiyim üsuldur. Oldu. Amma belə bir yol da var əslində. Başqa cür de etmək olar. Fikir verin. 1-lə 2 halına fikir 1-lə 2 halına fikir verin. 1-lə 2, 3-ün nə demək olar? 1-lə 2-yə uyğun i maksimumlar eynidir. Fikir verin. İndi 1-lə 2-yə uyğun i maksimumlar eynidirsə, onda harda omega kiçikdirsə, fikir verirsiniz, orada s mütləq böyük olmalıdır. Buradan da tapa da bilərsiniz. O açıqlaşlar görünür. Omega kiçik olan yerdə s böyük olmalıdır. İndi baxın, 1-də omega baxın budur. 2'de omega bak budur. Omega küçük olan yerde S böyük olmalı. Demek S1 S2'den böyük. Yazıram S1 S2'den böyüktür. Böyle. İndi istiyorsanız 2 ile 3'ü müqayisə edin. Fikir verin. 2 ile 3'ün müqayisəsindən fikir verirsiniz. Orada omega var eynidir. Ama 2 ile 3'de 2'deki i maksimum küçüktür. Neyinki 3'de? Onda 3'de i maksimum böyük olduğu için demek orada S böyüydü. Demek bak ki verin. Burada i maksimum buradakından böyük. Demek S3 de S2'den böyük. Haydi mesela ki S1 S3 onsuz da beraberlik de bu sözsüz bunu artık burada görürük. Demek ne alındı? S1 S3'e beraberdi. Bu da böyüdü S2'den. Onu belə bir müzakirə ilə də tapmaq olar. Nəticələr görürsünüz eynidir. Belə. Sonra davam edirik.
42-ni də həll etdik. 46 46-nı artıq həll etmirəm. 46-nı artıq həll etmişəm. Aha. Gəlin sizə bir dənə də burada 47-ni həll edək. O sual düzdür, bu siyahıda yoxdur, amma mən onu həll etmək istəyirəm. Baxın. 47. Və 47. Dəyişən cəryan dövrəsinə ardıcıl olaraq lampa və kondensator qoşulmuşdur. Kondensatorun köynəkləri arasında dielektrik daxil etsək, elektrik dövrəsində hansı hadisə baş verəcək? Deməli, dəyişən cəryan dövrəsində gələn tək generatordur və ardıcıl olaraq ona qoşulub kondensator və bir də lampa qoşulub. Yadınıza düşürsən, mən bu təcrübəni sizə göstərmişdim. Düzdür, biz orada mağaza istifadə etdik. Təcrübədə istifadə olunmuşdu mağaza. Yəni, müqavimətlər mağazasından tutum dəyişirdi. Amma tutumu dəyişməyin yollarından biri də dielektrik daxil etməkdir lövhələr arasında və yaxud da dielektriki oradan çıxarmaqdır. Burada nə edirlər? Gəlin, baxaq. Burada dielektriki daxil edirlər. Gəlin, dielektriki ayrıca çəkir. Bunu tutumla deyirik C0. Dielektriki ayrıca çəkirəm, baxın. Bu dielektrikdir. Biz dielektriki daxil edəcək kondensatorun lövhələrinin arasında. İndi deyir, hansı hadisə baş verər? Wolfram telinin müqaviməti sabit kəmiyyətdir. Düz o temperaturdan sonra dəyişir. Təsəvvür edir ki, Wolframın temperaturu sabitdir. Eğer, indi baxın, fikir verin. Bu ikisi bir-birinə ardıcıl qoşulub, belə deyilmi? Bu halda biz tapa bilirik ki, ümumi müqavimət necə təyin olunur? Biz ona impedans demişdik. İmpedans. Z. Z bərabər idi. Kökün altında R kvadrat. Üstə gələk, orada əslində XL çıx XC idi, amma bizdə təbii ki, təkcə XC olacaq. XC kvadrat. İmpedans tapıldı, tam müqavimət. Sonra indi təbii ki, biz yaza bilərik ki, I bərabərdir U bölünsüz Z. Mən təkcə edirəm, U təsir edici qiymətdir. Gətirib yerinə qoysaq, olacaq U bölünsün kökün altında R kvadrat üstə gələk XC-nin kvadratı. Digər tərəfdə, bu XC-ni biz artıq tapa bilirik. Gəlin XC-nin ifadəsi yenə yazaq bir dəfədə. 1 bölünsün omega C. Bu C-nin özünü isə biz bayaq yazmışdıq, bir dəfədə yazaq. Yəni, C bərabərdir. Artıq... Biz necə yazacaq? Dielektrik elə ki, məsələn, bunun dielektrikin buzluğu əgər epsilondursa, onda siz bu dielektriki bunun içərisində daxil edək ki, kondensatorun tutumu epsilon dəfə artacaq. Niyə artacaq? O sorular danışacaq. C0. Yəni, bunu hələ düstur formasında deyib, hələ hissiyyat hələ keçməyib bu. Baxın, C-nin yerinə idif ki, verin, C artdı. Neçə dəfə? Epsilon dəfə. C epsilon dəfə artdısa, onda məxrəc burada epsilon dəfə artdı. Məxrəc artdısa, deməli, XC azaldı. Əgər XC azaldısa, deməli, bu kök azaldı. Əgər bu kök azaldısa, deməli, məxrəc azaldı. Məxrəc azaldısa, deməli, cəryan şiddəti artır. Yaxşı, bu özü necə göstərəcək bəs? Necə bilək ki, o artdı? Onu lampa göstərəcək. Çünki lampanın közərməsi artacaq. Lampanın közərməsi al-azıda artacaq. Dielektriki çıxaracaqsınız, közərmə azalacaq. Deməli, nə tər özü göstərir? Lampanın, yazıram burada, lampanın közərməsi artar.
Ah be. Sonra devam edirik. Məsələ nömrə 48. Gəlin indi 48-dən danışaq. Zero marker göstereyim. Nömrə 48. Açarını bir vəziyyətindən iki vəziyyətinə keçirdikdə dəyişən cərəyan dövrəsindən qoşulmuş amperimetrin göstərişi necə dəyişəcək? Gəlin əvvəl şəkli çəkək. İkisi. Belə. Deməli, bir vəziyyətindən iki vəziyyətinə belə deyə bu açarı belə keçirdilər. Amperimetrin göstərişi necə dəyişər? O maksimumunda sabit olduğu deyilir. O maksimum sabit. Nə edəcəyik? Gəlin baxaq. Əvvəla amperimetrin göstərişi dedik ki, cərəyan şiddətinin təsir edici qiyməti göstərir. Gəlin onu yazaq. İ bərabərdir. U bölünsün. Artıq biz yazacaq X, S. Çünki kondensatora qoşulur. Ha, bir nevi aşağıdakının tutumunu yazmamışam. Aşağıdakının tutumu S. Yəni, baxın. Açarı bir vəziyyətindən iki vəziyyətindən qaytaranda, indi birdən ikiyə gətirəndə artıq bir qoşulmayacaq dövrəyə. İki qoşulacaq yalnız. Deməli, belə çıxır ki, tutum 2 dəfə artacaq dövrədəki tutum. Tutum əgər 2 dəfə artacaqsa, XC-nin formulunda nə gördük? 1 bölünsün, omega vurulsun C. Əgər tutum 2 dəfə artsa, onda XC 2 dəfə azalacaq. Əgər XC 2 dəfə azalacaqsa, onda cərəyan şiddəti 2 dəfə artacaq. Deməli, ikinci halda cərəyan şiddəti birinci haldakından 2 dəfə böyük olacaq. Deməli, cərəyan 2 dəfə böyük olacaqsa, deməli, amperimetrin göstərişi 2 dəfə artacaq. Məsələn, 1 amper göstərirsə, indi göstərəcək 2 amper. Sonra 51 var, ondan artıq 70-əm. Aha, bir də 52. Gəlin ona da baxaq. Nömrə 52. Yəni, biraz qarışıqlıq olmasın deyə mən bu hissəni siləcəm. Oxuyuram məsələni. Yalnız kondensator olan dövrədə gərginlik rəqslərinin tezliyini azaltsaq. Tezliyi azaltmaq. Yəni, omeqanı azaltsaq. Aşağıdakı fiziki kəmiyyətlərdən bu uyğunluqdur. Ona görə biz belə yazacağıq onu. Mən yalnız 1, 2, 3 olan hissəri yazacağım. A artar, 2 azalar, müzakirə ilə 3 dəyişməz. Dəyişməz.
Kondensatorun elektrik tutumu. Söhbət eğer müstəvi kondensatordan gelirsə, biz artık bilirik C təyin olunur dielektriksiz epsilon 0 S bölü D. Gördüğünüz gibi burada omega'dan asılılık yoxdur. C omega'dan asılılık deyil. Ona göre kondensatorun tutumu değişmez. 3-3 uygun gelicek A. Cereyan şiddetinin amplitud qiyməti. Gəlin baxaq, cereyan şiddetinin amplitud qiymətine baxa bilər. Aha, elə löfədə qalıb ki o. Biz burada bunu gəlin amplitud qiyməti üçün də yaza bilərik. Gəlin burada da yazaq. U maksimum, bu da oldu U maksimum. Belə deyək. Məsələ qarışmasın deyə, mən bütün artıqların altını siləcəm. Bu qalsın. Şəkili silirəm. Baxın. Omega'nı bizdə azaldırır. Əgər omega'nı azaldırırsa, onda x'i artır. Əgər x'i artırsa, onda i maksimum azalır. Deməli, cərəyan şiddətinin amplitud qiyməti azalar. Deməli, 2'ye uyğun gələcək B. Tutum müqaviməti. Omega azalırsa, x'i artır. Deməli, ona uyğun gələcək C. Artara uyğun gələcək. Artara C uyğun gələcək. Rəqslərin periodu. Baxın, omega azalırsa, rəqslərin periodu artmalıdır. Omega bərabərdir. 2 pi bölünsün T. Period artmalıdır. Deməli, artara bir dərəcə üzeri D uyğun gələcək. Bir də cərəyan şiddəti rəqsləri ilə gərgin rəqs arasındakı fazlar fərqi. O, heç sürət dəyişə bilməz. Çünki biz dedik ki, orada necə də vəziyyət əslində? Cərəyan şiddəti, məsələn, U bərabərdir U maksimum. Kosinus omega T qanunu ilə rəqs edirsə, gərginlik, generatora verdi gərginlik. Cərəyan şiddəti isə rəqs edir I maksimum kosinus, deyək ki, omega T plus pi bölü 2 yazar da kondensator qoşulmuş dövr olduğu üçün. Siz ki verin, tutar ki, bu omega'nı dəyişsəz. Onda bu omega, həmin omega da bu omega da dəyişəcək. Burada fərq həmişə pi bölü 2 olaraq qalacaq. Yəni həmişə onu tezlikdən asılı olmayaraq, həmişə pi bölü 2 qədər qabaqlayacaq. Ona görə o dəyişməz. Ona görə burada Y uyğun gələcək. Bax belə, hələlik bura qədər dəyişən elektrik cərəyanına aid iki hissəni, yəni aktiv müqavimət qoşulan dəyişən cərəyan dövrəsi və kondensator qoşulan dəyişən cərəyan dövrəsindən danışdıq. Bizim daha bir dənə məsələ həllimiz olacaq. Orada biz sizinlə sarğac qoşulmuş dəyişən cərəyan dövrəsi və rezonansı təhlil edəcəyik. Və onunla da elektromaqnit rəqslərini sizinlə yekunlaşdıracaq. Sonra isə dediyim kimi elektromaqnit dalğalarına keçəcək. Hələlik bura qədər. Sağ olun, sağlam olun.